Çəkisi nəzərə alınmayan linkin tarazlıq şərti. Ona görə çəkisi nəzərə alınmayan, çünki linkin ağırlıq mərkəzi ilə askı nöqtəsi üst-üstə düşüb, bu halda linkin çəkisi nəzərə alınmır. Burada 1 newtonluq cisim, burada isə 0.5 newtonluq cisim asılmışdır. Burada kütləmizin, sağdakı kütlənin soldakı kütlədən böyük olmağına baxmayaraq, link tarazlıqdadır. Buna səbəb qollarının tərsinə olmasıdır. Burada çəkimiz 1 newton, burada 0.5 newtondur. Yəni, sağdakı çəki soldakidən 2 dəfə böyükdür. Amma qollara baxaq. Sağdakı çəki daşının qolu, həmişə qol hesablanda dayaq nöqtəsindən askı nöqtəsinə qədər olan ən qısa məsafə götürülür və 5 cm-dir. Sol tərəfdəki çəki daşımızın isə qolu 10 cm-ə bərabərdir. Yəni, bunlar nəzərə alınmır. Dayaq nöqtəsi, askı nöqtəsi və qüvvənin təsir xəttinə qədər olan ən qısa məsafə. Deməli, burada 5 cm, burada 10 cm, çəki daşlarının əksinə olaraq solda qüvvə qolu, sağdakı qüvvə qolundan 2 dəfə böyükdür. Link bu halda da tarazlıqda qalır. Çəki daşlarımız olduğu kimi qalıb, yenə sağ tərəf, sol tərəfdən 2 dəfə böyüdü. Qolumuza baxsaq, bunu ona gətirdik də, bunu isə 2 dəfə daha böyük, 20 cm məsafəyə aparmaq lazım idi. Bəs linkin qazancı nədir? Tutaq ki, biz 1 newtonluq cismi tarazlıqda saxlamaq üçün buradan 0.5 newton qüvvə tətbiq edirik. 1 newtonluq cismi üçün büzəlt sadəcə lazımdır. 0.5 newtonluq çəki daşı, yəni biz qüvvədə 2 dəfə qazanmış olduq.